Azərbaycan sənsən mənim hürriyyətim şan şöhrətim. ARB televiziyasında həmin Zaur verilişinin aparıcısı olan Zaur Kemal Güney Azərbaycandan olan soydaşımızı tərbiyəsizcəsinə canlı efirdən qovduqdan Afşinə inadla İranlı dedikdən sonra başqa bir şov proqrama qatılan Afşin Azər bu ifası ilə Zaur Kemala cavab verib. Azərbaycan sənsən mənim hürriyyətim şan şöhrətim, adım mənim öz adımdır. Azərbaycan, Azərbaycan, yaşa, yaşa Azərbaycan. Yüzlər, minlər, milyonlar təbrik tamam dünyada Azərbaycan dilində yaşayan insanlara. Var olaq, sağ olaq. Yaşasın Azərbaycan. Sən mənim hürriyyətim şan şöhrətim.